Avropalı komissar Ylva Johansson Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen'in çıxışı zamanı corab toxuması ilə gündəmə gəlib. Bu barədə məlumatı Fransanın Vətənpərvərlər Partiyasının rəhbəri Florian Flipo öz X hesabında paylaşıb. Onun sözlərinə görə Leyen'in Avropa İttifaqındakı vəziyyət barədə Avropa Parlamentindəki çıxışı o dərəcədə yorucu olub ki, onun komissarlarından biri o danışarkən toxumağa üstünlük verib və bu yüksək gəlirli şəxslər sizin taleyinizi həll edir, inanılmazdı deyə Filippo qeyd edib.